Bugündən etibarən Ramazan bayramı ərəfəsində bir neçə gün paytaxtın bəzi mərkəzi küçələrində avtomobillərin hərəkətinə məhdudiyyət qoyulub. Söhbət hansı küçələrdən gedir? Məhdudiyyət nə vaxta qədər davam edəcək? Bayram günlərində parklanma üçün ödəniş tələb olunur. Bunu ödənişsiz etmək olarmı? Bununla bağlı rəsmi qurumun mövqeyi nədən ibarətdir? Bütün bu sualların cavabı sıradakı sujetdə. Bayramla əlaqədar olaraq aprel ayının 10-undan 14-nə qədər Zərifə Əliyeva küçəsinin musiqili komediya teatrı istiqamətində kəsişən Tərlan Əliyərbəyov, Əbdülkərim Əlizadə və Yusif Məmmədəliyev küçələrinə avtomobillə daxil olmaq mümkün olmayacaq. Cavanşir körpüsü istiqamətindən hərəkət edən sürücülər yalnız Neftçilər prospekti istiqamətində və ya Rəsul Rza küçəsinə dönərək hərəkətlərinə davam etdirə biləcək. İnsanlar rahat hərəkət edir, rahat səlis gəzə bilirlər, səs-küy azdır. Yəni, belə olmaq məncə daha yaxşıdır. Bakı sakini kimi yalnız belə bir vəziyyət arzulayardıq. Artıq maşın sayından şəhər, yəni ki, boğulurdu. Belə də yaxşıdır məncə. Ərazi yaşayan sakinlər isə Neftçilər prospekti istiqamətindən gəldikdə Tərlan Əliyərbəyov küçəsinə dönərək xüsusi nömrə tanıma cihazı vasitəsilə sözü gedən küçələrə daxil ola və avtomobillərini rahatlıqla park edə biləcək. Yeri gəlmişkən, əksər ölkələrdə bayram günlərində sürücülərə parklanma zamanı müəyyən güzəştlər edilir. Bir neçə müddət öncə ödənişli parklanma yerləri ilə bağlı yeni qaydalar qüvvəyə mindi və yeni qiymətlər təyin olundu. Elə yanında dayandığım bu lövhədə bütün bunlar öz əksini tapır. Bu cür nizamlama bir çox dünya ölkələrində də tətbiq olunur. Elə götürək qardaş ölkə Türkiyəni. Türkiyə tətbiq olunan qayda üstünlük ondan ibarətdir ki, nəinki ödənişli parklanma yerləri, hətta ödənişli avtomobil yolları da bayram ərəfəsində ödənişsiz olur. Yaxşı, bəs ölkəmizdə necə bu qaydalar tətbiq oluna bilərmi? Bayram günlərində bu dünyanın bir çox yerində pullu yollar var. Məsələn, bizdə təzəlicə olub. Onlar pulsuz olsa, parkovkalardır, bunlar pulsuz olsa, indi müəyyən yerlərdə də onlar daha yaxşı olar. Ömür billah parklanmadan cərimə alan bir insan kimi əlbəttə ki, istəyərdim belə bir şey olsun. Çünki bayram günlərində ən azından rahat olar hardasa boş yer olduğu halda saxlamağa maşını. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən ATV xəbərə bildirildi ki, parklanma zamanı ilk 15 dəqiqə hər gün axşam saat 10-dan səhər saat 7-yədək və həftənin bazar günləri ödəniş tələb olunmur. Yaşayış ünvanının 100 metr məsafəsində fərdi parklanma talonu alan sürücülər də müvafiq məntəqələrdə nəqliyyat vasitələrini pulsuz saxlaya bilər. Bayram günlərində nəqliyyat xidmətlərindən güzəştli istifadə ilə bağlı isə qanunvericilikdə hər hansı qayda nəzərdə tutulmayıb. Məhəmməd Hacızadə, Elvin Muradov, ATV Xəbər.